Salam hörmətli dinləyicilər. Yenə silsilə dərslərimiz davam edir. Çünki yaranmış vəziyyət bizi məcbur eləyir ki, universitetin auditoriyalarının boş qalması bizə tələbələrimizin biliyinə pis təsir eləməsin. Ona görə də biz sizlə mütəmadi olaraq görüşürük və dərslərimizi davam eləyirik. Bugünkü dərsim mənim bəşəriyyətin ən vacib bitkilərindən biri olar. Taxıl çiçəklilər, taxıl kimilər fəsiləsinin nümayəndəsidir. Bu bitkilər insan həyatında çox mühüm rol oynayır, bilirsiniz ki. Onlar bizim qıdanın əsasını təşkil edir. Taxıldan alınan məhsullar, deməli, həm heyvanların yemlənməsində, həm insanların qıdalanmasında əsas yerdən birini tutur. Çünki taxıl bitkisində nişasta, ondan sonra protein, kumarinlər, B qrup vitamini və bir sıra maddələr vardır ki, insan həyatında bu mühüm rol oynayır. Hətta taxılların yabanı növləri alaq bitkisi kimi yayılmaqlarına baxmayaraq, heyvanların istər yay otlaqlarında, istər qış otlaqlarında əsas yem tərkibini təşkil edir biosinozda, o bitki formasiyasında. Bugünkü taxıl kimilər fəsiləsinin biz əsasən becərilən mədəni nümayəndələr ilə tanış olacağıq. Çünki bizim tədris elədiyimiz fən agronomik botanikadır. Biz bu bitkilərin tarixi yayılması, növ əmələ gəlməsi, onların quruluş xüsusiyyətləri, bioekoloji xüsusiyyətləri haqqında məlumat verəcəyik. Bu bitkilər hansıdır? Sizin hamınızın tanıdığınız buğdadır, arpadır, vələmirdir, qarğıdalıdır, çəltikdir, çovdardır, şəkər qamışıdır və s. Düzdür, şəkər qamışı bizim Respublika üçün elə bir əhəmiyyət kəsb eləmir, ancaq şəkər qamışı dünya miqyasında istehsal olunan şəkərin 70%-nə qədər şəkər ondan alınır və Azərbaycanın bəzi zonalarında, mil, muğan zonalarında şəkər qamışının yetişdirilməsi mənə elə gəlir ki, perspektiv əhəmiyyət kəsb eləyir. Çünki o şəkər alınan, şəkər çuğundurundan əlavə olaraq şəkər qamışında şəkərli faizi xeyli yüksək olur. Əvvəla sizinlə mən buğda bitkisi haqqında danışmaq istərdim. Buğda bitkisi, buna latınca triticum deyilir. Bu çox qədim və mühüm bitkidir. Bu bitki haqqında daha geniş danışmamın əsas məqsədi odur ki, bizim mənfur qonşularımız və onların bəzi havadarları sübut etməyə çalışırlar ki, buğdadan alan məhsullar qədim ondan sonra göya dırnaq arası olan Ermənistanda yaranıbdır, erməni xalqının əsas bu çörəyidir və s. və ilə. Heç də vəziyyət belə deyil. Hətta onların özlərinin alimləri, Taxtacan əslin Şuşadan olan, mənə söhbətində və mənə bağışladığı kitabda qeyd edir ki, buğda bitkisi Misirdə yaranıb. Burada nə təridir? Belə bir bitki var, qədim bitki, hansı ki bunlar buğdanın əcdadı sayılır. Buna buğdayı otlar deyilir, egilops. Bunlar Nil çayı vadisində, ümumiyyətlə Ərəbistanın çöllərində yayılmışdır. Qeyd etmək istərdim ki, Azərbaycanda da bunların 13 növü var. Biz tekstdə onları sizə göstərəcəm. Və görkəmli alimiz İmam Mustafayev də həmən bitkilərlə və bizim kafedrada, mənim getirdiyim aspirant da buğdayotun Nəsibə xanım buğdayotlarla məşğul olmuş, Respublikada onları demək öyrənmişdir. Nil çayı vaxt aşırı daşaraq o sahillərində bitən buğdayı otları demək suvarır və şübhəsiz ki, suvarılma nəticəsində həmən buğdayı otlar daha məhsullar, dənləri bir qədər iri, yarpaqları iri və s. deməli, inkişaf etməyə başlayır. Daha doğrusu, yabanı bitki elə bil mədəniləşdiriləndə onlar suvarılmağa başlamışdır. Və beləliklə, insanlar həmən buğdayı otların toxumlarından, gövdəsindən üyüdərək onlardan qida kimi balaca kökəciklər
hazırlanmış öz deməli qidalarını təmin etmişler ve hiss etmişler ki, bu bitki ilə qidalananda insanlarda toxluq, ondan sonra orqanizmdə müsbət enerji əmələ gəlir ve beləliklə uzun min illər buğdayı ot artıq başlanılıb becərilməyə ve becərilmə nəticəsində artıq onlar mədəniləşibdir. Mədəniləşəndən sonra buğdayı otun təbii seleksiyası nəticəsində, yəni onların bəzi növlərindən çarpı, siz bunu genetika fənnindən daha yaxşı öyrənəcəksiniz yuxarı kurslarda, çarpazlaşması nəticəsində müasir buğdanın ilk sələfi həmən qədim Misirdə Nil çayı vadisində əmələ gəlmişdir. Ermənilər sübut etməyə çalışırlar ki, güyə lavaş da onların istehsal etdiyi ilk çörək. Xeyr, heç bu da beləlikdir. Hələ buğdayı otun ununu əldə eləyəndə qədim Misirdə ondan hazırlanan nazik kökəcikləri insanlar qızmış daşların üstlərində bir qədər pişirərək onu quru formada qəbul etmişlər. Şübhəsiz də ki, artıq buğda əldə ediləndən sonra həmən buğda, demək unundan onlar belə uzun müddət quru vəziyyətdə xarab olmayan saxlanması üçün onlar lavaş formasında qədim Misirdə bunu istifadə etmişlər. Əgər Misirdə olanlar, ondan sonra qədim Misir tarixində məşğul olan insanlar internet saytlarından bilərlər ki, Misirlilərin əsas qidasının əsasını indi də, indiki dövrdə də buğday otdan, ondan sonra buğdadan alınan, demək, həmən lavaşdan uzun müddət saxlamaqla öz qidalarının əsasını təşkil edirlər və istifadə etməyə başlamışlar. Bax, bu şəkildə siz qədim Misirdə artıq buğdanın yetişdirilməsi o dövrün deməli rəssamları tərəfindən çəkilmişdir. Buğday otun biçilməsi və onun becərilməsi bax bu şəkildə öz əksini tapmışdır. Bundan sonra tam artıq formalaşmış buğda bitkisi deməli qədim Anadolu sahəsinə gəlmiş, Aralıq dənizi sahillərinə, Diyarbakır vilayətində onlar başlanmışdı mədəni surətdə ilk dəfə Türkiyənin Diyarbakır vilayətində becərilməyə. Ancaq ermənilər də onu sübut etməyə çalışırlar ki, güya Türkiyənin o tərəfi Ermənistana aiddir və ilk dəfə orada ermənilər Nuhun gəmisindən ora gəliblər və orada deməli bunu becərməyə nail olublar. Hətta görkəmli alim Vavilovu da öz deməli provokasiyalarına dəvət etmiş. Vavilov da öz əsərində yazır ki, növ əmələ gəlmək Ermənistanda ancaq Diyarbakır əyalətində əmələ gəlmişdir. Çünki o dövrdə heç ermənilər orada yaşamamışlar. Onlar Siriya düzlərində qaraçı nəsli formasında lokal deməli müxtəlif işlərlə məşğul olmuşlar. Biz bunları qoyaraq artıq gəlin sizinlə Poatsa deməli taxıl çiçəklər fəsiləsinin nümayəndələri ilə geniş tanış olaq. Çox qiymətli olduqca bilirsiniz ki, bu bitkidir. Hazırda taxılların APG sistemə görə, yəni son beynəlxalq molekulyar bioloji sistematikaya əsasən, bunların 759 cinsi 11.054 növü məlumdur. Bu fəsiliyə qiymətli bitki buğda, çovdar, yulaf, çəltik, qarğıdalı, arpa, darı, bambuq, şəkər qamışı və s. aiddir. Fəsilənin yabanı növləri, dediyim kimi, alaq bitkiləri kimi bunlar yayılmışlar. Eyni zamanda onlar qiymətli yem bitkiləridir. Bax, qeyd olunan APG sistemdə bunların 12 yarım fəsilədən, 6 fəsilə 12 yarım fəsilədən ibarət olduğu molekulyar bioloji genetik analizlə müəyyən edilmişdir. Bu nədir? Mən o bir mühazirəmdə də demişdim. Molekulyar bioloji bu son sistematikadır. Yəni artıq genlərin molekulyar səviyyədə öyrənilməsi nəticəsində həmən bitkilərin
əcdadlarının quruluşu, əcdadların əmələ gəlməsi, yəni növ müxtəliflikləri, qohumluq əlaqələri həmən molekulyar biologiya səviyyəsində müəyyən edilmişdir. Bunların adlarını siz yəqin ki, internet saytlarında vardır, götürə bilərsiniz, ancaq nəzərinizə çatdırardım. Anomohiladia bura 4 növdür, Pieridae 13-dür, Pilodaide 11'dir, Oruzatsa 111'dir, Bamuzatsa da 1462'dir, Poedia da 3850, Anisodia da 349, Panacoa da bu darı kimilerdir 3236, Arundatsa qarğı kimiler 45'dir, Microdiae da 188, Dinomai da 281, Chloridae da 16007. Belə bir sistematik kateqoriya müəyyən edilmişdir. Taxıl kimlərin çiçəkləri iki cinslidir. Zigomorfu, mürəkkəb çiçək pulcuqları ilə əhatə olunaraq sümbücüklərdə yerləşir. Yəni, bunların pulcuqları çiçəyi təkamüldə qorumaq üçün, ilk dövrdə qorumaq üçün yaranmışdır. O, pulcuqlar, onlar qılçıqlı da olurlar, çıxıntılı da olunur, haçalaşmış qılçıqlı, girintili çıxıntılı, kələk ötür. Ondan sonra orada bir də görürsünüz ki, xırda dişçiklər olur. Bunlar hamısı çiçəyin daxilini həmi gəmiricilərdən, həmi xarici mütəmin həm temperatur faktorlarından, digər heyvanlardan qorumaq üçün təkamül prosesində əmələ gəlmişdi. Bax, burada gördüyünüz çiçək yanlığı iki dairədə yerləşmiş pərdə şəkilli pulcuqlardan təşkil olunmuşdur. Çiçək yanlığının xarici dairəsində iki ədəd aşağı və yuxarı çiçək pulcuqları vardır. Erkəkçik 3 ədəd olur, yumurtalıq üst vəziyyətdədir və xaricdən onların dişicik ağızcığında xüsusi tükçüklər vardır. Bu isə tozcuğun ora cəlb olunması, tutulması, saxlanması və cücərməsi üçün uyğunlaşmış bir xüsusiyyətdir. Deməli, bir yuvalı və bir integumentli bir yumurtacıqda malikdir. Ancaq ağızcıqlar oturaq olub iki ədəddir. Yəni tozcuğu hər iki qütübdən tutmaqdan ötürüdür. Meyvələri dən meyvədir. Nadir hallarda bambuqlarda çəyirdək və ya gilə meyvəyə rast gəlinir. Toxum endospermlidir. Özü də birləpərlərin toxumlarında endosperm çox qüvvətli inkişaf etmişdir. Çünki burada qıdam bu haqqı burada biz yaxınlaşacağıq. Onun da xüsusiyyətini izah eləyəcək. Gördüyünüz kimi çiçəyin formulası belədir. Androsey 3-dür, gynosey 2 və ya nadir hallarda 3 hissəyə rast gəlinir. Bax, bu gördüyünüz şəkildə qarğıdalının ümumiyyətlə yarpağının anatomik quruluşudur. Yəni, bu xüsusiyyət birləpərlərdə yarpağın anatomik quruluşun xüsusiyyəti demək olar ki, bütün fəsiliyə aiddir. Ola bilər, bir balaca quruluş elementlərində fərq olar, ancaq o nə bir əhəmiyyət kəsb eləmir. Deməli, burada yarpaq üst və alt tərəfdən epidermislə, qoruyucu toxuma ilə əhatələnir. Burada eyni tipli xlorenkim hüceyrələridir. Yəni, xlorenkim burada diferensiasiya etməmişdir. Yəni, bölünməmişdir nə çəpərvari, nə süngərvari parenkimə. Ancaq sizin nəzərinizi mən orada dövrələyici hüceyrələr var. Lifli borulu oturucu topağının xaricində. Bu dövrələyici hüceyrələrini nəzərinizə çatdırmalıyam. Elmi dildə biz buna kransanatomiya deyilir. Yəni, bu bitkilərdə fotosintez CO3 yox, CO4 gedir. Yəni, bunlarda aktiv fotosintez gedir. Bunun da səbəbi nədən ibarətdir? Adətən dövrələyici hüceyrələr xlorenkimsiz olurlar. Hətta bunlarda dövrələyici hüceyrələr görürsünüz, zəngin fotosintez edici plastidlərlə, xloroplastlarla zənginləşmişdir. Ağızcığın alt və üst tərəfdə olması, burada karbon qazının yaxşı təmas etməsi və burada intensiv fotosintezin getməsinə səbəb olur ki, bu da məhsulun daha çox olması digər bitkilərə baxanda, nişastanın sintezi, qıda maddələrin sintezinə xüsusi şərait yaradır. Bax, bu kransanatomiya deməli
taxıllar fəsiləsinin yarpaqlarının, ələ xüsus da qarğıdalı bitkisinin yarpağına xarakterik xüsusiyyətdir. Taxıllar fəsiləsinin gövdəsi bildiyiniz kimi küləş gövdədir. Yəni gövdənin içərisi boş olur. İlk dövrdə gövdə içərisi dolu olur. Bax, belə bir vəziyyətdə olur. Ancaq gövdə inkişaf etdikcə burada bağlı kollateral topa tipi olduğu üçün, yəni xilemlə flayem arasında kambi, törədici toxuma olmadığı üçün topa böyüyür və xilemlə flayem arasındakı sahədə olan parenkim hüceyrələri dartılma nəticəsində dartılıb cırılır və son nəticədə gövdədə boşluq, bax, küləş gövdə əmələ gəlir. Küləş gövdənin taxıllar fəsiləsində olması o da mühüm əhəmiyyət kəsb eləyir. Bilirsiniz, botanikanın anatomiyasında belə bir sahə var, stel. Stel nədir? Yəni gövdənin arxitektonik quruluşu. Əgər gövdənin quruluşuna biz fikir versək, məsələn, biri var içi boş borunun quruluşu, biri də var içi dolu borunun quruluşu. Nu, belə deyək ki, dolu belə bir lazım olan. Birində deməli elastiklik və möhkəmlik çox olur, birində isə qırılma az olur. Bax, küləş gövdə. Çünki taxıllar bilirsiniz də, bunlar gövdə başında iri sümbül olur, onun vəzni ağır olur. Və belə ağır olanda onlar yatmaya səbəb olurlar, külək, yağış olanda. Amma gövdənin güngür olması, yəni içinin boş olması, onun həm elastikliyini, həm də ki, deməli, davamlığını xeyli artırır. Bu taxılın kökü, dediyim kimi, onlar saçaqlı kök sisteminə malikdirlər. Təkamüldə onlar, deməli, bir ləpərlərə xarakteri xüsusiyyətdir. Əsasən, bir illik, iki illik ot bitkiləri olduğu üçün torpağın 20 santı, 25, nadir hallarda 25 santimetrinə qədər sirayət eləyə bilirlər. Qıda maddələri əsasən torpağın üst qatında olur. Bunlar mədəni bitkilərdir, suvarlırlar, becərilirlər və buna lazım olan su və mineral maddələri, çürüntüləri torpağın üst qatından aldıqları üçün onlarda təkamüldə, demək, elə bir xüsusiyyət vardır ki, kökləri torpağın üst qatında yayılmışdır. Bu gördüyünüz şəkildə taxıl dəninin, yəni taxılların dəninin ümumi quruluşuna fikir vermək lazım. Ümumiyyətlə, biz toxuma baxanda toxum əslində konservləşdirilmiş bitkidir. Onu biz diqqətlə öyrənəndə görərik, bitkinin bütün generativ orqanları və vingirativ orqanları toxumda, rüşeyində konservləşdirilmiş vəziyyətdə saxlanılır. Toxum xaricdən xüsusi örtük qabıqla örtülür. Bu qabıq deməli, toxumdan yetişəndən sonra içi boş hüceyrələr olur. O boşluq onda xüsusi möhkəmlik yaradır. Çünki dən düşür yerə, külək vasitəsilə olur. Həmən o boş hüceyrələr dənin daxili hissəsinin qorunmasını deməli, köməklik göstərir. Qabıq hissənin altında xüsusi zülali qat var, proteinli qat. Bu qat isə toxumun möhtəviyyatını, ələ xüsus da rüşeyim hissəsini xarici mühit amillərindən, istidən, soyuqdan qorumaqla həm də germetikliyi yaradır. Yəni, maddələrin asanlıqla ora daxil və xaric olmasının qarşısını almaq. Deməli, onda belə bir nəticəyə gəlir ki, taxılın dəninin quruluşu rüşeyimlə, endosperimlə və onu xaricdən əhatə edən qabıqdan ibarətdir. Rüşeyim hansı hissələrdənir? Burada rüşeyim kökçüyü var, rüşeyim gövdəciyi var, rüşeyim budaqçığı var, kolerazi var. Bunlar hamısı, deməli, rudiment formasında iki ləpərlərdən qalmış xüsusi çıxıntı vardır. Bunlar, bax, belə bir vəziyyətdə hər bir toxumda, deməli, öz xüsusiyyətini saxlayır. Burada çoxlu miqdarda endospermdə ehtiyat qıda maddələri, zülal danələri, protein və onun daxilində isə çoxlu miqdarda nişasta toplanmışdır. Deməli, toxumun cücərməsi üçün əlverişli şərait yarananda, yəni toxum rütubətli, isti torpağa düşəndə,
onda aktivləşir. Ruşeyimdə deməli xüsusi auksinlər boy maddələri var. Boy maddələrini aktivləşdirən oksitləşmə reduksiya reaksiyasıdır. Hansı ki suyun tərkibindən bura daxil olur. Ondan sonra həmən boy maddələrini aktivləşdirir. Aktivləşmə nəticəsində başlayır rüşeyim oyanmağa. Bu tərəfdən rüşeyim kökü, bu tərəfdən isə rüşeyim gövdəciyi başlayır aktiv inkişaf eləməyə. Bax, bu bir dənə olan kolorazi isə rüşeyim inkişaf etdikcə ilk kökçüklər, ilk yarpaqçıqlar əmələ gələnə kimi endospermdə ehtiyat qıda maddələrini sovraraq lap bu uc hissədə artıq rüşeyimin inkişafına tamamilə, necə deyim, garanti yaradır, ona imkan yaradır ki, artıq o vaxta kimi elə bir hesab götürülmüşdür ki, təbii qanun uyğunluğuna görə bitkinin toxumu cücərəndə artıq özü fotosintez aparıb, deməli, rütübət sovranda artıq endospermdə ehtiyat qıda maddələri nə olur, qurtarır. Və bu dövrdə siz əgər evdə səməni qoyursunuzsa, balacana o toxuma baxsanız, görərsiniz ki, qabığın içərisi nədir? Boşdur. Çünki artıq ilk yarpaqlar əmələ gəlmişdir. Taxılın çiçəyi də çox maraqlı quruluşa malikdir. Gördüyünüz, bax, bu çiçəkdə, deməli, dişicikdir gördüyünüz. Dişiciyin tükçüklü ağızcıqlarıdır bu hissədə. Ondan sonra erkəkçiklərdir, 3 dənə, hansı ki örtük yarpaqlarından, pulcuqlardan xaricə çıxır. Ondan sonra burada çox maraqlı bir törəmə var. Buna biz, deməli, pulcuq da deyirik, pulcuq. Pul, deməli, xırda olduğuna görə. Nu, elmi dildə bunun lodikullar deyilir. Bunlar nədir? Bunlar təkamüldə əldə edilmiş xüsusi çıxıntıdır. Bunlar dişiciyin altında dayanaraq, artıq çiçək mayalanmaya yaxınlaşında, bunlar ilk dövrdə çiçək açılmamış. Çox nazik formada, şəffaf, demək olar ki, belə bənzətməyə görə milçəyin elə bilginən ki, qənədi formasında olur. Ancaq çiçək aktivləşəndə bu başlayır şişməyə, dolmağa, çoxalmağa. Burada, deməli, iki xüsusiyyət bu əhəmiyyət kəsb eləyir. Bu, özündə çoxlu miqdarda ehtiyat qıda maddələri toplayaraq, çiçəyin embriyoloji proseslərində onu ehtiyat qıda maddələri ilə təmin etmək bir yandan. Digər yandan isə bunlar elə bir mexaniki bir sistemdir. Belə şif çoxalanda, bax, belə bir açılaraq, pulcuq, iri pulcuqları, yəni örtükləri elə bil itələmək ki, çiçək açılsın, sərbəst surətdə mayalanma prosesi geçsin. Bax, burada sümbülün skematik quruluşu verilmişdir, ayrı-ayrı çiçəklər. Siz bura fikir versəniz, bir dənə ümumi var sümbül pulcuğu, hansı ki taxılın altından olur sümbülü. Əhatə eləyir. İkinci burada alt çiçək pulcuğudur. Bax, burada göstərilmişdi. Bundan sonra üçüncü sümbül deməli oxudur. Hansı ki, bax, burada sümbül oxu. Yox, üzr istəyirəm. Burada deməli pulcuğun üstündə olan o çıxıntıdır. Ox deyəndə, yəni qılçıq nəzərdə tutulur. Bəzilərdə uzun olur, bəzilərdə gödək olur, bəzilərində haçı olur, bəzilərində əlaxsus yumşaq buğdada bu daha az formada olur. Ondan sonra burada üst çiçək pulcuğu olur, birbaşa çiçəyi örtən və 5-ci lodikullar burada göstərilmişdir. 6-cı burada erkəkçiklərdir, 7-ci ilə isə dişiciyin quruluşudur. Bax, burada lodikulların müxtəlif tipləri göstərilmişdir. Çünki biz bunları çox yaxşı öyrənmişdik. Mənim tədqiqatçım İlahə Əliyeva yabanı taxıllarda lodikulların müxtəlif tiplərini görməsəl üçün öyrənmişdik. Bax, belə müxtəlif tiplərdə olur. Yəni, çiçəyin quruluşundan asılı olaraq orada onların formaları dəyişik olur. Daha doğrusu, bir şey də nəzərinizə çatdırım ki, bax, bunlar çox böyük sistematik əhəmiyyət kəsb eləyir. Yəni, növlərin təyinində, taxıl çiçəklərinin növlərinin təyinində bunlar olduqca böyük sistematik əhəmiyyət kəsb eləyir. Tritum cinsinə 5 seksiya, 20 növ, eləcə də 10 hibrid
Bu hibritlerin 7'si növ daxil idi, 3'ü cins arası, yani cinslerin arasında olan hibritlerdir. Bunlar esasen dediğim ki nişasta, protein, amin birleşmeler, kumarinler, B grup vitaminleriyle zengindirler. Tahılların dəni qüvvətli endospermlə təchiz olunur. Mən bir balaca sizin nəzərinizə çatdırmaq istərdim ki, B grup vitamini haqqında. Bilirsiniz, görürsünüz, həmişə deyirlər qara çörək insana xeyirdir, orada B grup vitamini var, yəni kəpəkdə. Bir vaxtı qədim Çində beriberi xəstəliyi Çini götürmüşdür. Yəni sinir sisteminin pozulması. Çin çağrı elan etmişdir ki, ölkəni kim bu xəstəlikdən qurtararsa, ona istədiyi qədər pul qızıl vermək mümkündür. Rus alimi Lunin deməli getmişdi Çinə, 2 il orada işləyəndən sonra görmüşdü ki, orada, nu Çinlilər bilirsiniz də, onlar çörək yemirlər, azdır, əkin aparmırlar, onlar əsas düyü ilə qidalanırlar. Görürlər ki, təmiz düyü, yəni təmizlənmiş qabıqdan, çəltik yiyənlərdə, qabıqsız düyü yiyənlərdə bu xəstəlik daha çoxdur. Nəinki qabıqlı kasıblar isə qabığı təmizlənməmiş çəltikdən istifadə. Və belə nəticəyə gəlir ki, məsələ bunun qabığındadır. O qabığı analiz edəndə görür ki, burada deməli piridoksin hidroxlorit qrupundan əmələ gələn indiki B grup vitamini oradadır. Ancaq o insanlara B grup vitamini qabıqdan alınan, əlavə olunandan sonra onlarda və doğulan uşaqlarında bu xəstəliyin olmaması müəyyən etmişdi və ona görə də ilk dəfə vitamin tarixinin əsasını Lunin qoymuşdur və çox böyük alim olmuşdur. Onun deməli ondan sonra öyrəndiyi vitaminlər Latın hərfinin baş hərfləri ilə A, B, C, D, Y, K, U və indi də onlar, onların birləşmələri deməli davam edir. Gördüyünüz tritikumun seksiyası 5 seksiyadan ibarətdir. Bunlar monokokkon, ondan sonra dikoktes, tritikum, timofeivi və kompastikum deməli seksiyalarıdır. Bunun hərəsinin özündə xüsusi növlərdir. Mən bu növlərin üzərində dayanmaq istəmirdim. İstəmirəm, vaxtımız az olduğu üçün siz yenə də dediyim kimi siz internet resurslarından və bizim mühazirə sistemindən bunu bu son axırıncı məlumatlardır. Hansı ki bu ümumi qəbul olunmuş köhnə materiallardan çox kənardır. Buğda dediyimiz kimi qiymətli məhsuldur. Ancaq bunların iki növü daha bizim üçün əlverişlidir. Bunlar hansılardır? Biri yumşaq buğda, digəri isə bərk buğdadır. Yumşaq buğdaya latınca triticum aestum deyilir, bərk buğdaya triticum durum deyilir. Bax, burada yumşaq buğdanın şəklidir, hansı ki belə bir formadadır. Demək, onlar adətən qılçığı az olur, olanda da gödək olur. Ancaq burada fərq nədədir? Yumşaq buğdada nişasta daha çox olur. Ancaq bərk buğdada isə nişasta az olmasa da, ancaq orada zülal, glüteyn zülalı daha çox olur. Şüşəvari cisim deyilir. Ona görə də yumşaq buğdadan nə manlı krupası, nə makaron istehsal oluna bilmir. Onlar bərk buğdadan makaron krupası, kuskus deyirlər ərəb ölkələrində, bulğur, Qərbi Azərbaycanda yarma deyirdilər bizim xalqlar. Bax, hamısı o bərk buğdadan hazırlanır. Azərbaycanda qədim vaxtda bizim milli çörəyimiz olan təndir çörəyi birbaşa bərk buğdadan deməli istehsal olunubdu. Niyə? Çünki bərk buğdada zülal çoxdur. Düzdür, bərk buğdanın üyüdülməsi, onun o çoxlu su tələb edir özünə yoğurulmada, ondan sonra onun üyüdülməsi, bişirilməsi biraz çətin texnologiyadır. Ancaq onun çörəyi çox dadlı və insan üçün çox xeyirlidir. Deməli, tutaq ki, yarım kilo yumşaq buğdanın çörəyi 100-150 qram bərk buğdanın çörəyini deməli əvəz eləyə bilər. Çünki onun tərkibində zülal olduğu üçün şüşəvari cisim insanı doydurur və müxtəlif
deməli, xəstəliklərə qarşı. No, aparılan tədqiqatlar indi düzdür, dəbdədir, nə olur deyirlər xərçəng xəstəliyinə xeyirdir. Ancaq aparılan tədqiqatlar sübut edir ki, bərk buğdanın çörəyindən hazırlanan çörək keyfiyyətli olur və onlar xərçəng xəstəliyi. Belə bir eksperiment də aparmışlar, 100 çana eyni formada radiasiya vermişlər, onların 50-sini radiasiyadan sonra deməli, bərk buğdayla, 50-sini yumşaq buğdayla qidalandırmışdılar. Bərk buğdanla qidalanan sıçanlarda xərçəng xəstəliyi 10%, o birisilərdə isə 40%-dən çox olmuşdu. Bu da hər hansı bir göstəriciyə, yəni bərk buğdada mümkündür. Azərbaycan ümumiyyətlə bərk buğda istehsal. Bilirsiniz, bərk buğda isti və qısa yay günləri tələb eləyir yetişməsi üçün. O Amerikada, Cənubi Amerikada, İranda, Cənubi İranda, yəni Azərbaycanda, bizim Cənubi Azərbaycanda, Əfqanistanda, Hindistanda, İtaliyanın cənub hissəsində, ən əsas da Azərbaycanda, Kür Araz boyunda, Qərbi Azərbaycanda, bizim deməli, Zəngəzur vilayətində həmən orada becərilib və vaxtı ilə hətta İtaliyanın makaron zavadlarına deməli Azərbaycandan olan keyfiyyətli bərk buğda eksport edilibdir və orada zavodların fabriklərinin işləməsinə şərait yaradılmışdır. Bizim milli yeməklərin, xəngəlin, ondan sonra müxtəlif halvaların, ondan sonra deməli başqa deməli, yeməklərin hazırlanmasında da bərk buğdadan istifadə olunubdur. Buğda neolit dövründə, yəni daş dövrünün cilalanmasında seleksiya yolu ilə, təbii seleksiya yolu ilə əldə edilmişdir. Və buğda haqqında biz çox danışa bilərik, ancaq vaxtımız az olduğu üçün xahiş edirəm məni bağışlayasınız. Biz taxıl çiçəklər fəsiləsinin digər nümayəndəsi olan, çox mühüm nümayəndəsi olan Hordeum cinsi haqqında, yəni arpa haqqında. Hordeum cinsinin 40-a yaxın növü məlumdur. 3 növü mədəni becərilir. Bu vulgaridir Hordeum, distichon və intermedium. Ancaq son məlumatlara görə elə bir dənə vulgaridir, distichon və intermedia vulgarinin yarım növləridir. Bu sistematiklərin işidir və bu xüsusi tədqiqat tələb eləyir. Bunlar taxıllar bir illik, iki illik və ya çoxulluq otlardır. Bəyək qeyd elədik, arpanın yabanı növləri çox illik olur. Tumurcuq yarpaqları qatlaşmış vəziyyətdə olur. Dişicik yarpağı çox qısadır. Çiçək qrupu mürəkkəb sümbüldür. Sümbüllər tək çiçəkli olub 3-2 dəstəyə yığılaraq 3-2 sümbüldə sütun yaradılır. Çiçəkdə 3 erkəkcik, 1 dişicik vardır. Sümbül pulcuqları nazik tüklü və çiçək pulcuqları ilə çarpaz oturur. Deməli, biri çiçək pulcuğu, biri sümbül pulcuğu. Aşağı pulcuq adətən təpə hissədən bükülmüş formada olur. Bu, bunun botaniki xarakteristikadır. Arpanın yabanı növləri, arpa haqqında onu deyim ki, arpa çox qiymətli bitkidir. Arpa yem bitkisidir, ən xüsus. Arpadan çoxlu insanlar üçün də xüsusi qıda formasında istifadə olurlar. Ən xüsus hərbidə. Deməli, arpadan alınan dənlən bişmişlər insan orqanizminə çox xeyirlidir. Bu haqda da çox danışmaq olar. Bax, bu gördüyünüz ən geniş yabanı arpa, hansı ki, olduqca qiymətli yem bitkisi sayılır. Buna Hordeum bulbosum deyilir, soğanaqlı arpa. Bax, bunlar çox illik olduğu üçün torpağın alt hissəsində xüsusi soğanağa əmələ gətirir, üst tərəf heyvanlar tərəfindən yeyilir, ya biçilir təbii biçənəklərdə, alt tərəf qalır, erkən yazda gələn il və payız ceyran çöldə bu əgər havalar isti, rütübətli keçirsə, payız ona yenə cücərir. Sümbülün quruluşu belədir, erkəklər iri olur, çiçəkdən xaricə çıxırlar. Dovşan arpası, bu da çox qiymətli yem bitkisidir, Lepornium bizim Aran zonasında geniş yayılmışdır, qiymətli yem bitkisidir.
Ancaq onun elə bilginən ki, sümbüllərində bax belə tikanlar olur. Payız vaxtı, bunu yaz vaxtı yeyə bilmirlər. Payız vaxtı heyvanlar asanlıqla, göyüşəyən heyvanlar bunu yeyirlər. Orada çoxlu miqdarda protein vardır. Və bir şey də nəzərinizə çatdırım ki, taxıl çiçəklər fəsiləsinin nümayəndələri həm yaz dövründə, həm qış dövründə sahələrdə geniş istifadə olunur heyvanlar tərəfindən. Niyə? O quruyanda da elə formada qalır. Onun qurusunu da heyvan qıda kimi istifadə olunur. Yabanı arpa bu Azərbaycanda çox geniş yayılmışdır. Bax, mədəni, deməli, təbii çarpazlaşma yolu ilə bu arpadan alınmışdır. Bax, bu gördüyünüz şəkil biz kafedrayla, deməli, qoruqda, Ağdaş qoruğunda çəkmişik, orada bax belə bir populyasiyalar yaradırlar, qoruq olduğu üçün heyvan bura buraxılmır. Bax onun çiçəyinin quruluşudur, bu onun dəninin quruluşudur. Ancaq bir şey də nəzərinizə çatdırmaq istərdim ki, bu taxıl çiçəklərin mədəni növlərində, sümbüldə demək olar ki, hər yerdə dən əmələ gəlir. Düzdür, orta hissənin dəni bir qədər iri olur, yuxarı aşağı hissədə biraz kiçik olur, ancaq yabanlarda əlhəssus orta hissənin dən olur. Yuxarı və aşağı hissədə dən olmur. Bax, bu hordeyum yabanı arpanın orta hissəsindən götürülmüş dəndir. Görürsünüz, bunun ölçüsü hansı forma, deməli, Türyançay qoruğunda, bax, bu şəkili çəkmişik, belə bir xüsusu vardır. Bundan sonra digər taxıllar fəsiləsinin çox qiymətli nümayəndəsi Adiyana Vələmirdir. Vələmir də ot tipli bitkidir, çiçək qrupu dağınıq süpürgədir, qönçələrdəki yarpaqlar qatlanmış formada olur, sümbülcük pulcuqları iri, kənarları pərdə şəkilli, arxa tərəfdən girdə 7-10 damarı olur xüsusi, damarların ucu birləşərək pulcuqda iti belə bir çıxıntı əmələ gətirir, qabırğalar deyilir ona. Bundan başqa meyvəsi dən meyvədir, dəri vari çiçək pulcuğuna malikdir, hansı ki o çiçək pulcuğu quruyur, toxumun dənin üzərinə yapışır və hasanlıqla o elə bilən ki, möhkəm bükülmüş forma alır. Bax, bu gördüyünüz avenadır, hansı ki Azərbaycanda bütün dünyada demək olar ki, kosmopolit növdür, çox olduqca kəskin alaq bitkisidir, ancaq bununla bərabər qiymətli yem bitkisidir. Bilirsiniz ki, atların qidalanmasında, onların sağlam qalmasında bu çox mühüm rol oynayır. Elə heyvanların da yemlənməsində bundan istifadə olunur. Dünyada bunların 20-dən artıq növü vardır. Azərbaycanda 11 növ yayılmışdır. Əsasən alaq bitkilərdir. Təbii fitosanozda dediyim kimi qiymətli yem bitkisləri olur. Bunların da müxtəlif növləri var. Azərbaycanda yayılan Avena barbata, saqqallı, bax belə bir quruluşa malikdir. Bunlar əlaxsus orta dağ qurşaqlarında, yuxarı dağ qurşaqlarında, meşəliklərdə çox geniş yayılmışdır. Şübhəli vələmir, bu şübhəli vələmir deməli belə ad verilmişdir Azərbaycan botanikləri tərəfindən, çünki bu arpa ilə vələmirin elə bilirən ki, təbii çarpazlaşması nəticəsində yaranmışdır və buna şübhəli ola bilər ki, arpa ilə bunların arasında deməli keçid təşkil eləyir. Taxıl çiçəklər fəsiləsinin digər qiymətli nümayəndələrindən biri də qarğıdalıdır. Bu qarğıdalıya Zea Maus deyilir. Qarğıdalının vətəni Amerika, Meksika sayılır. Burada o deməli 1493-cü ildə Kolumb tərəfindən Avropaya gətirilmişdir. Bu Azərbaycanın bəzi bölgəsində qarğıdalıya məkə də deyirlər, istifadə eləyirlər. Deməli, çox qiymətli, olduqca qiymətli bir bitkidir. Bunlar hansı ki çörəyi əvəz eləyirlər. Bax, Meksikada çox qədim bizim eradan çox-çox qabaqlar becərilibdir. Bu, bilirsiniz, qədim Maya xalqının əsas bu
deməli emblemi kimi qarğıdalı. Qarğıdaldan onlar çoxlu məhsullar, 100-ə yaxın qida məhsulları hazırlayırlar. Qarğıdalı unu, qarğıdalı çörəyi, qarğıdalını pişirirlər, yağda qovururlar. Ondan sonra müxtəlif heyvanların qidalanmasında ondan yağ alınır. Çünki qarğıdalının yağı olduqca insana xeyirdir. Onu bir balaca cücərdib ondan alınan yağ da qarğıdalı yağında Y vitamini çoxdur. Y vitamini isə sağlam nəsil törətməyə imkan verir. Bax, bu gördüyünüz şəkildə qarğıdalının quruluşu verilmişdir. Bax, bu erkəkçiklər olan onun yuxarı hissəsidir. Bu isə dişiciklər yerləşən qıçadır. Erkəkçiklərdə çoxlu miqdarda tozcuq əmələ gəlir və onlar dişiciyin tellərinə düşürərək orada cücərirlər. Qarğıdalının çox maraqlı kök sistemi vardır. Siz fikir verirsinizmi? Qarğıdalda əlavə yan köklər əmələ gəlir. Bu nədən irəli gəlir? Qarğıdalının yan kökləri, əlavə köklər iki əhəmiyyət kəsb eləyir. Birinci əhəmiyyət ondadır ki, onlar bitkini torpağa daha yaxşı bərkidirlər. Eyni zamanda, ümumiyyətlə, Cənubi Meksikada, bax, o Cənubi Amerika tərəfdə hava olduqca quru olur. Onlar hava rütubətini, orada bitən bitkilərdə ümumi belə hava kökləri olur ki, onlar atmosfer havasından, deməli, rütubəti soğururlar. Məsəl üçün, dadlı manestra belə bir bitki var, indi bizdə otaq bitkisidir. Bax, onlarda da belə hava kökləri olur. Yarpaqları bunların uzun sovulent varidir, paralel damarlanır, uç hissəsi getdikcə qısalır. Ağcıq bunlarda bəyək ölgəndi, yarpağın alt və üst tərəfindədir. Bunlarda da, deməli, xüsusi S4, deməli, fotosintez, krans anatomik quruluşdur. Dediyiniz kimi, qarğıdanın vətəni Meksika. No, təqribən alimlərin dediyinə görə 7-12 min il əvvəl bunlar Meksikada becərilibdir. Mədəni növdən əlavə qarğıdalının 4 növü vardır. Zea diploperens, Zea prenis, Zea lucranis, Zea nicaraguensis. Və 3 yabanı yarım növü, bunlar sistematik kateqoriyalardır. Qarğıdalının toxumunun quruluşu morfologiyasına görə 9 botaniki qrup ayrılır. Yəni, onun toxumunun quruluşuna görə də ona sistematik kateqoriya verirlər. İndi siz gələcəkdə agronom olanda o toxumun quruluşuna görə də onun qiymətləndirilməsini eləyə bilərsiniz. Bu, kələk ötür. Buna undurata deyilir. Dişli, indentata. Yarım dişli, ondan sonra partlayan, o belə istifadə olunur qızdıranda çoxalır, everta, şəkərli, şirin, mais sakarat da deyilir. Nişasta və ya unlu, nişastalı və ya unlu, və ya amulatsı, şəkərli, nişastalı, ondan sonra mumvari, qabıqlı, və ya örtüklü. Bunlar toxumun quruluşuna görə dediyimiz kimi 9 kateqoriyaya bölünür. Qarğıdalı bitkisi çox məhsuldar bitkidir. Ancaq bu şərtlə ki, onun tozlanma dövrü normal keçsin. Tozlanma dövrü əgər normal keçirsə, qarğıdaldan yüksək məhsul əldə etmək olur. Bu nədir? Tozlanma dövrü ətraf mühitin şəraiti çox yaxşı olmalıdır. Orada tozlanmanın getməsi üçün şərait yaradılmalıdır. Çiçəklər, deməli, eyni vaxtda erkək çiçəklər 3-4 gün qabaq. Yəni, tozlanmanın 10 gün, əvvəl 20 gün sonra, yəni bir ayda qarğıdalda intensiv agrotexniki qulluqlar nəzərə alınsa, tozlanma çox olanda onun qıçasında normal toxumlar əmələ gəlir. No, bunlar çarpaz tozlanan bitkidir, bir evlidir. Yəni, bir bitkinin içərisində həm erkəkçik vardır, həm dişici süpürgə. Çiçək qrupu bunun erkəkçiyidir. Dişi çiçək qrupu isə, dediyim kimi, qıçı adlanır. Orada, deməli, bax, burada bu şəkildə tozcuğun erkəkçiklərdə əmələ gəlməsi,
gəlib dişiciyə o xüsusi sapçıqlara düşməsi, burada cücərərək çoxlu tozcuq düşür, burada cücərərək gəlir burada mayalanma aparır. Yəni küllü miqdarda tozcuq burada istehsal olunur. Məsəl üçün lazım olandan milyon dəfə çox. Qardalının məhsullarını artırmaqdan ötürü suni tozlanmadan da istifadə edirlər. Yəni sahəyə iki nəfər kəndirlə belə hərəkət eləyərək o küləkli hava olmayanda o deməli erkək çiklər olan bax bu hissəni belə sirkələyirlər, kəndirlər və tozlanma burada. Bundan əlavə suni tozlanma da aparırlar. Məsəl üçün tozcuq bankı yaradırlar. Həmən tozcuqlar müxtəlif mexanizmlərlə demək qardalı sahəsinə səpilir və bunlar orada mayalanma yüksək olduğu üçün deməli orada normal dən olur. Bax burada tozcuqların quruluşudur, tozun tökülməsidir. Hətta qeyd etmək istərdim ki, qardalı çox gözəl nektarlı bitkilərdir. Burada arılar da xeyli nektar toplaya bilirlər və tozlanmaya da müəyyən qədər köməklik göstərirlər. Bax tozcuqların xüsusi quruluşudur. Bu normal tozcuqdur. Bunlarda baxmayaraq ki, milyardlarla tozlar istehsal olunur. Çoxlu bunlarda deməli dimorfizm olur, yəni ki, tozcuğun zəifləməsi. Əgər tozlanma normal getmirsə, elmi dildə buna protandriya deyilir, hansı ki, məhsullarlıq aşağı olur. Azərbaycanda qardalı geniş becərilir, ondan həm qida, həm yem məqsədi ilə istifadə olunur. Məsələn, çoxlu onların sortları yaradılır, dənlik, silosluq, yemçilik və s. Yəni, Azərbaycanın iqlimi imkan verir ki, biz ildə iki dəfə qardalının, bir dəfə dən məhsulunu, bir dəfə də yaşıl kütlə məhsulunu əldə eləyək ki, heyvanların yemlənməsində o mühüm əhəmiyyət kəsb eləyir. Çox qiymətli Şərq ölkələrinin, Asiya ölkələrinin bir nömrəli bitkisi olan çəltikdir. Çəltik qədim bitkidir. Bilirsiniz, çəltik bizə düyü Quran-ı Kərimdən də məsləhət görülmüşdür. Bu çox yüksək kalorili, insan üçün xeyir olan bitkidir. Bunlar 4 seksiyada qruplaşan 18 növə malikdir. Onların gövdəsinin uzunluğu 40-50 santimetrə çatır. Zoğların ucunda sümbül, süpürgə çiçək qrup əmələ gəlir. Hər bir sümbül çiçəyi onu əhatə edən 4 pulcuq, qılçıq və qılçıqsız daşıyır. Deməli, 2 dənə pulcuq qılçıqsız olur, 2 pulcuq isə qılçıqlı olur. Çiçək digər dənli bitkilərdən fərqli olaraq 6 erkəkçiyi və 2 tüklü ağızcığı dişçicikdən ibarət olur. Dən pulcuqla möhkəm örtülür. Elə bil, dən yetişəndə həmən pulcuq dənə sarılmış vəziyyətdə olur. Əsasən bu Asiyanın tropik, subtropik ölkəsi Afrikada, Amerikada, Avstraliyada bitir. Ancaq aparılan tədqiqatlar, bizim kafedra tərəfindən aparılan tədqiqatlar nəticəsində müəyyən edilmişdir ki, Azərbaycanda paleontoloji qazıntılarda hələ 2-ci, 3-cü əsrdə Bəndovan, Beynəqan vilayətlərində onların çəldiyin dənləri tapılmışdır. Azərbaycanda vaxtı ilə inqilabdan qabaq çoxlu çəltik düyü növləri becərilmişdir və bu düyü növləri təqribən 50-dən artıqdır. Bunlar ənbərbudu, əkulədir, ağ çilədi, sədridi, reyhanidi, çampodu, ağcı, ağ qılçıqdı, səyyatdı, həsənidi, çox dadlı, ətirli bir düyüdü və s. Azərbaycanda çəltikçiliyi öyrənən görkəmli alim, polyak alimi Profesor Brzezinski olmuşdu. O bizim kafedrada bir müddət həm Azərbaycanın narkomzemi olmuşdu, həm də bizim kafedrada müəllim işləmişdi, kafedra müdürü olmuşdu. Bütün Azərbaycan zonasında çəltiklərin növ müxtəlifini öyrənilmişdi və çox təəssüf ki, həmən növlər aparılmış başqa ölkələrə çevrilmişdi. Niyə? Çünki o bizim yerli çəltik növləri həm xəstəliyə davamlı, həm dad keyfiyyəti ətri ilə əvəz olunmaz bir deməli xüsusiyyətə malikdir. Məsəl üçün bir şeyi nəzərinizə çatdırmaq istəyirəm. 1862-ci ildə deməli bu çəltik üzrə
Xüsusi konkurs belə keçirilir. Azərbaycandan Bakı qəzasından Məşədi Məhəmməd Hacı Məmməd Həsənoğlu göndərdiyi məhsulda çəltik nümunəsi birinci yeri tutmuşdu. Çünki dad keyfiyyətinə, xüsusiyyətinə görə. Və sonralar dəfələrlə Ukraynada, Moskvanın özündə, Tiflisdə, Parisdə bu demək konkurslarda həmən çəltiklər Azərbaycan çəltiyi yüksək yer tutmuş. Ancaq çox təəssüf olsun ki, demək müəyyən müddətdən sonra Sovet İttifaqı yarandan sonra Azərbaycanda başlanmışdı üzüm və digər pambıq bitkisi çəltiklik aradan çıxarılmışdı. Bax, gördüyünüz bu çəltik masallı artıq uca son vaxtlar Lənkəran Astara zonasında, Masallıda, ondan sonra Ağdaşda, Göyçayda çəltik əkilir, plantasiyalar vardır. Hörmətli Prezidentimiz İlham Əliyev də buna çox diqqət verir. Hətta Masallıda zavod tikilmişdi, çəltiyi təmizləyən. Artıq Azərbaycan demək olar ki, özünü çəltiklə təmin edir. Bax, bu şəkili Lənkəranın girəcəyində mən özüm çəkmişəm. Bax, gözəl belə çəltik sahələri əmələ gəlmişdir. Çəltik, dediyim kimi, bitkisi haqqında da bir qədər danışmaq istərdim. Vaxtımız azdır. Bu, onun çiçəyinin quruluşudur, pulcuqdur. Görürsünüz, iki dənə, biri uzun pulcuq qılçıqlı, biri uzun gödək, tozcuqdur, dişicikdir. Burada da lodikullar vardır, bunlarda steril pulcuqlar vardır. Alt tərəfdə pulcuqların hərəkət etməsinə şərait yaradır. Bu isə, deməli, Amerikan alimlərinin apardığı tədqiqatdır. Mən Beynəlxalq Kongresdə bunu götürmüşəm. Bax, bu gördüyünüz yabanı çəltiyin çiçəyinin quruluşudur. Bu isə mədəni. Yəni, mədəni ilə yabanı çəltikdə, təkamüldə bir qədər çiçəyində fərq yaranmışdır. Bundan başqa, digər qiymətli bitki çovdardır. Çovdar da Azərbaycanda geniş becərilir son vaxtlar. Bu da qiymətli bitkidir. Çovdardan deməli, əsasən Rusiyada, Avropa ölkələrində geniş sahələr əkirlər. O, təbii diploid bitkidir. Ancaq genetiklər tərəfindən tetraploid növü əldə edilmişdir ki, hansı ki, gəndən kütləsi 50-55, hətta 60 qrama çatır. Yatmaya davamlıdır, gövdə forması olduqca çoxdur. Bax, burada çovdardan hazırlanan qiymətli çörəkdir. Çovdardan çörəkdən əlavə pivə sənayesində, spirt alınmasında, yem bitkisi kimi olduqca geniş istifadə olur. Bəx, mən sizə danışdım buğdayı ot haqqında, yəni yabanı taxıllar. Buğdayı ot gördüyünüz, bax, bu bitkidir. Azərbaycanda bunun 13 növü yayılmışdır. Vavilov Qafqazda ekspedisiyada olanda müəyyən etmişdir ki, İmişli, indiki o Şirvan, Mil, Muğan düzlərində buğdayı otlar çox geniş yayılmış. Hətta Qobustanda aparılan tədqiqatlarda buğdayı otların orada yayılmasını deməli müəyyən etmişlər. Bunlar yabanı taxılların əcdadıdır. Bunlarda zülal qriadinin zülalı 2 dəfə çoxdur. Həddinə baxmayaraq ki, çox xırda olur. Deməli, Zəngəzurda və Qərbi Azərbaycanda, Azərbaycanın digər yerlərində bayram vaxtı bunun toxumlarını yığıb, qorub insanlar qida kimi qəbul etməyə başlamışlar. Çünki olduqca qiymətli bir bunlarda maddələr vardır və bu maddələr də insan sağlamlığına yaxşı təsir göstərir. Bunların müxtəlif növləridir. Bizim kafedra geniş elmi tədqiqat iş aparmışdı. Azərbaycanda ilk dəfə olaraq bunlar da üzərində bunlar üzərində geniş tədqiqat işləri aparmışdır və bunların 13 növü də tapılmışdır. Bu növlərin tapdığınıza görə mərhum akademikimiz Cəlal Əliyev bizə çox minnətdarlığını bildirmişdir və hal-hazırda Azərbaycan Bankında bu buğdayı otların nümunələri saxlanır. Bax, bu o Kamoza növrüdür, Ventrikozadır,
Ve sonda ise size bir balaca şeker qamışı hakkında danışmak isterdim. Bilirsiniz ki şeker qamışı kıymetli bitkidir. Bu onun çiçeğinin quruluşudur. Bax, belə bir taxıllara yaxın olan çiçek grupudur. Bu demeli Kuba'da onun yetiştirilmesidir. Bu qamışın gövdəsinin quruluşudur. Hansı ki şeker istehsalında istifadə olunur. Dikkatinize göre minnettarım.